Davam edək. Yenə də tamaşaçılarımızdan da xahiş edirəm. Çünki soruşurlar, deyirlər ki, niyə belə yaxşı mənada təsir eləmişsiniz? Bu qız öz sözünü deyir və qərarı da qətiyyən barışma niyyətində deyil. Hə? Mikrofonu neynədin? Gəl. Ora necə yetirdi o mikrofonu? Ötürün də bura. Yox, var idi axı burada. Neynədin mikrofonu? Bəlkə orada... Sən neynədin mikrofonu, ay oğlan? Hə, ona görə də mütləq qaydada, yəni qərarım budur. Babək xəttədir, Babək. Qoşun, işləyir, işləyir. Səsləri açın bura, bilsinlər ki, işləyir də, davam eləyir. Efirdə eləyir, ürəyimizi üzmə. Yəni, konkret olaraq istəmirsən, hə? Barışmaq istəyən insan yoldaşının öz ləyaqətini qoruyar ilk öncə. Ləyaqət əsas şərtdir. Yəni, insan... Yox, o nə cümlədir? İndi görəsən ağıllı cümlə dedin də. O nə deməkdir ki? Yox, ləyaqətin qoruyan, hansı yoldaşın özünü deyirsən, onu deyirsən? Əgər rəs o məni sevirsə, əgər rəs o məndən gələcəyini düşünürsə, mənim ləyaqətimi nə icraların yanında, nə də yoldan keçən insanların yanında heç vaxt əzməməliydim. Əgər gələcək, çünki mən qız anasıyam. Babək! Qoy Babək. Ay Babək, gör tağım əlim versin o sualı. Babək, qulaq as bir dənə mənə. Yəqin sənin də tanışlarından olub, bəzən biz qınıyırdıq bəzi xanımları ki, bu nədir, bu adam oxşanmayan bir oğlandan ötürü özünü öldürür. Bu xuligandan ötürü niyə belə ölürsən, niyə bunu istəyirsən belə, bunun heç savadı yox, bunun heç filan. Amma onlarda o kişiliyin xarizması olduğuna görə, əlamətləri olduğuna görə xanımlar həmişə elə adamlara üstünlüyü verirlər. Çünki xanım zərif cins olduğu üçün kişidə həmişə güc axtarıb. Kişi zəif olanda, onu müdafiə edə bilməyəndə, istəyirsən dünyanın yaraşıqlı adamı ol, Alain Delon ol, istəyirsən pulun paran olsun, yenə də səndə artıq o qadınlıq bir şey görür. Deyir, elə özüm qadınam da, daha bu da qadınsa, mən onu neynirəm. Ona görə də əzim, bax, tək üzümü sənə tutub digər kişilərə, digər cavanlarımıza deyirəm ki, nə vaxt sizin kişiliyi xarizmavız olacaqsa, xarizma deyəndə adam elə bilir ki, görünüşdür çox adam, səhv, xarizma görünüşdə olmur, xarizma davranışda olur. Əgər kişilik davranışları varsa, siz onu qoruyacaqsınızsa, çünki Allah talib belə yaradıb. Quran-ı kərimdə də var, mən qadınları sizə əmanət olaraq verdim. Əmanət də qorunmaq demək ki, qorumalıyam. Sən qoruya bilmirsənsə, qardaş, onda artıq qadın başqasına dərə gedə bilər, min dənə oyun da çıxarda bilərsə, ona deyənməzsən ki, niyə bunu belə? Deyəcək, başa düşməm, sən mənə vaxt qorudun ki. Allah məni sənə qorumaq üçün vermişdi. Düzdür, qadının da borcu kişiyə tabi olmalıdır. Bilməm, siz tabi olmuş yoxsa yox. Yəni, qadınlar onda kişiyə də tabi olmalıdır. Yoxsa ki, mən ağa, sən ağa oynayıları kim neyin? Yə, bu, bunun gündə olmaz. Tabi olmazsa yeri cəhənnəmlikdir. Tabi ol, əlbəttə, ərin qəzəbi Allahın qəzəbidir. Yəni, bu şəriyyətdə vardır. Əgər ərdən söhbət gedir, ha, yəni, bildiniz də nə demək istəyirəm? Belə hamı deyir ki, yox, ana belə gə, ata, qardaş, söhbət əsl atadan, əsl anadan, əsl ərdən, əsl həyat yoldaşından gedir. İndi kimsə üzr istəyirəm, bir də görsən, narkotika qurşanıb, küçədə həmişə onu sünənir. Paltarı zadında buluyur, heç kim onun üzünə baxmır da. Elə ərdən danışmıram, söhbət normal adamdan gəlir. Tağım əlim, elementar onun hicabı, Leylanın hicabı başından açmağından həqiqətən hamımıza belə müəmmalı qaldı. Siz, Leyla, işidirsən əzizim məni, sizin yoldaşınız icazə deyir ki, verməmişəm də, bəs onda siz özünüz, öz kefinizlə mi açmışsınız və açanda o sizə nə deyib? Bax, mənim özümə də maraqlıdır, bu sual. Və cəmiyyətimizdə qadınlarımıza da maraqlıdır. Gör, düz deyirəm. Leyla deyib ki, mənim qolumda yara var, məni incidir bu hicab, düzdür. Bunun da müalicəsi var, qulaq as bir dəqiqə. Bunda müalicəsi var, nə olar, bir belə pulla, bu da deyib, mənim pulum yoxdur. Onda deyib, onda açıram hicabı, el olub yoxsa yox. Bu mənim məntiqimdə görsünüz düzdür. Çünki bu adam sahibini eləməyib, qardaş. Mənim həyat yoldaşım hicab bağlayıb, sevinmək əvəzinə. Bu da deyib, qolum yaradı da, gedəm müalicə, bu məni incidir. Bu da deyib, əşi, mənim pulum var, cəhənnəmə yaradı, neyini imidim? Babək! Axırda da açıb da hicabı. Ay, Babək! Mən o cavabı gözləyirdim onu, onu görsə alıb. Babək! Babək! Gör, eşdin tağım əlim nə dedi? Elə olub yoxsa yox, amma düzünü deyib. Mənə Allah mənə öldürsün, indənək mürəyə partlasın, amma elə olmur söhbət. Ay, Allah mənə öldürsün, sözünü kişi deyil, Babək. Allah mənə öldürsün, sözünü kişi deyil. O bizdə qalanda, anamla bir yerdə qalanda, onun boğazı gəlirdi, xəstələnmişdi. Mən səhər axıb, bir dəqiqə, xəstəliyimin adı nədir buradakı, deyilir, qoruma yarabı. Qardaş, bu xanımın xəstəliyi var, o dəri xəstəliyi. Mən onu saxlamaq istəyirmidir. Mən onu heç saxlamaq istəyirmidir. Mən onu saxlamaq istəyirmidir. Saxlatır, dedə. Babək, Babək.
Səbirlən. Buyur Nəimət müəllim, Nəimət müəllim, buyurun. Yaxşı günləri yadına salsın. Eşidirsən bizi. Günləri niyə yadına salmırsan? Babək. Evlənəndə, təzə evlənəndə idi. Qardaş, bir ay bal ayında olmuşsunuz da, yaxşı günlər orada. İndi ondan sonra başlayıb o biri günlər. Babək. Bəli, bəli. Sən ayrılmışsan, aliment də vermişsən. Sən heç bir ata kimi ürəyin sızlamadı. Gərək aliment olsun. Bir qohumunla, bir kənarla ona bir nəsə bazarlıq eləyib, nəsə pul. Hökmən gərək dövlət nəzarət eləsin. Sənin bir heç üçün sızlamırdı ki, mənim övladlarımdır. Bu xanımı qoyaq bir tərəfə. Xəstə uşaq. Hə, xəstə uşağın. Sən ata kimi necə gəzdin, necə yaşayırdın? Bir vicdanlı Azərbaycan oğlu kimi necə yaşayırdın sən? Dövləti qoyaq bir tərəfə, icraçını qoyaq bir tərəfə. Sən indi barışım neyinəcəksin? İndi deyirsən barışam. Bir dəqiqə də imkan verdim. Sağa şahsın deyir, bağışda sözünü kəsirəm, komik edirəm, dönə-dönə üzr istəyirəm. Barışandan sonra sən neyinəcəksin güvəndir? Bax, mən uşağı dedim, hava nəsə, başına nəsə olsun, nəsə problem varsa, mənə deyir, nə olsa, harada olsun, tapıb verəcək. Deyir, deyir, baba borcum var, deyir, ver uşağı. Sözə, mənə xəbərdarlıq eləmir, atasından eşidirdim ondan. Dedim, mən yəxə, deyirsən, nətər atasın. Xaş edirəm. Deyirəm, mənim xəbərim yoxdur. Babək, bu banka girib sənin övladları üçün, xəstə uşağı üçün, yoxsa kim üçünsə banka girib? O sualıma cavab ver. Bu banka girib sənin övladları üçün, o xəstə uşağı üçün, yoxsa atasına, anasına aparmıyor bu pulu ki? Adama deyə bilmirəm, adama deyərlər, gəl ödə ilə övladımın pulu da, kişi kimi gəl ödə də, kişi isə övladımızdır da, gəl belə danışaq da, deyə bilmirəm. Amma əslində, Nəimət müəllim, bir məsələni də qeyd edirək ki, bugün Leyla ilə biz danışanda o razılığa gəldi, efirdə də dedi. Hətta biz verilişdən sonra Babək ilə də danışacaq. Leylanın bu adımı Babək üçündür, yəqin ki, hələ də qüvvədədir. Deyir, borcunu indiyə kimi olanı ödəsin, gedim sizin yanınızda, elə pulu götürəndə də yazacağım ki, bundan sonra heç bir aliment istəmirəm. Çox naxaq, çox naxaq. İndi onun qərarıdır da, onun qərarıdır. Aliment ana ödənilir. Ya bildim, deyil, mən qürurumə sığışdırmam. Aliment ana ödənilir, aliment sağ ödənilir. O deyir ki, mən özümə sığışdırmam. Əslində, Leylanın bu xasiyyəti də yaxşıdır. İcraçıların yanına gedib gəlməkdən deyir, utanıram. Hər dəqiqə mən gedib gəlməkdən. Xanımdır, qadın dəlbət kimi. Bu təklifin qalır da hələ. Vicdan olan kişi bıraxmaz onu. Bax, Babək, xəttə gözlə. Babək, xəttə gözlə. Mən bir təşəkkürlər edim, reklama çıxmırıq. Mənim çox mühüm dediyim sualım olacaq sizə. Amma bir narkomaniyana bağlı sağlam dünyanı zəhmət olması İsfəndiyar bəy təqdim edək. Sağlam dünya reabilitasiya mərkəzində ümumiyyətlə bütün asıllıqlardan əziyyət çəkənlər. Baxın, tək narkomaniya yox. İçki düşkün ola bilərsiniz, mərc oyunlarına pul yatıra bilər övladınız. Yəni, bu elə şeydir ki, bunlarda ant, güman, pirləri gəzmək, ocaqları gəzmək, bu təsiri yoxdur. Telefon asıllığı da, məsələn, Ruslan müəllimin 6 telefonu var, məsələn, o da bir asıllıqdır. Biz Ruslan müəllimi yerləşdirə bilərik ki, o 6 telefondan bir telefona düşdün. Ciddən də telefon asıllığı da var ki, bununla da bağlı. Onlardan çox telefon asıllığı, bütün evlərdəki uşaqlar məhv olub bir telefonu. Baxın, bax, məndə bir ara bir asıllıq yaranmışdı, ucuz-ucuz gördük bu onlayn alış-verişləri də belə deyək. Ona da bir asıllıq idi. Adam təhsil məhv elədi uşaqlarına. Ona görə mütləq istənilən asıllıqla bağlı Sağlam Dünya Reabilitasiya Mərkəzinə müraciət edin. Reklama çıxmırıq, dostlar, davam edəcəyik. 055-227-55-51. Zahar doktor, alqoloq, hamımızın təriflədiyi Polşada, Avropada fəaliyyət göstərib doktorumuz. İndi ölkəmizdədir, bax, o qardaşımızın, biraz əvvəl mən idmanla bağlı dedim, bax, bu oğlan idmançıdır geri gəlmişdə, indi adını bilmirəm, izləyirsə bizi, hətta onunla da bir telefon zənginlə bir açıqlama götürə bilərik ki, əzəli ağrılar olur, mazlar, kremlər vururlar, bu ayla davam edir. Amma idmançı qardaşlarımız da, digər insanlar da, yaşlı nəsli nümayəndələr də ağrıları son qoysun, zahar doktora müraciət eləsin, 055-524-0874. Bax, o qolunu qaldıranda niyə ağrıyırdı? Çünki əzələ dartınır, ağrıyır və o idmanda problemlər yaradır. Azonterapiyanın gözəl nümunələrindən biri. Tağı müəllim, bugün də gözəl geyinib, keçinib, gəlib. Corab da ayaqqabıya uyğun, ayaqqabı kostüma uyğun, köynək də əlindəki dini əşyəyə uyğun. Və keçən dəfə əlindən salıb bunu. Qoyun, reklama davam edəcəm, ver mənə göstərim. Sən Allah ver, göstərim. Bu, təsbih əvəz edici bir aparatdır. Məni göstərin, çıxın hələlik sponsordan. Və bunu deməli, bax, ay dostlar,
Bunu o gün saldı əlindən yerə. Salmağınla bir 4 dəfə estağfurullah dedim deyilən götür ki, yəni əşyada da sən bunu salma yerə. Bax indi bunu da müasirləşdiriblər. Belə-belə eləyirsən, orada da onu sayır. Bu bonuslar da yığılır, lazım olan tərəfdə istifadə olunur. Yəni bu bonusların hər biri bunu da görür. Bir o kinoda da rişkən deləmə bala, rişkən deləmə. Estağfurullah, estağfurullah. Davam eləyək. Babək. Kişir, tabi bildik de dedim de qeydiyyat almışıqsan sabah biz təqdim eləcəyik de bir səbirli olun. Ay Babək. Bəli, bəli, bəli. İndi biz səninlə mütləq danışacağıq. Bu biri təklif də əslində dəyərləndiriləsi bir təklifdir. Və dedilər ki, bilmirəm nə dərəcədə düzgündür və buna heç kim inanmasın. Bu iddiaya mən özüm şəxsə inanmıram, amma səmimiyyətinə inanaraq bu sualı verirəm. Leyladan sonra bir qapıya elçi düşmüşsünüz. Olub mu belə bir şey? Sən dayanma. Sən mənə deməmsən, onu mənə yazıblar. Leyladan sonra niyə vermədilər qızı? Nəyi? Qızı al, verdilər mi sənə? Birinci belə çıxmasın, nəsəl, onun atasından tanış olduq, dost olduq, belə bir adı yetişdirdik, belə. Yo, Leylanı demirəm, Leyladan sonra bir qapıya elçi getdiyinizi yazıblar mənə. Elə onu deyir, deyir atası ilə dost olduq. Onu demir. Ay Babək, sizin ikinizdə də biz sualları veririk, bir qəribə yanaşmanız var. Elə əslində, elə eyni xasiyyətdəsiniz. Niyə ayrılmışsınız, mən bilmirəm. O da maraqlıdır. Eynən Babək necədirsə, Leyla da belədir. Həqiqətən, abim, qəribə bir xasiyyətləriniz var, eyni oxşar. İndi görünə o da ortaya kimsə, o bayaq dediyi məhkəməyə yazdılar, ondan olub. Ay Babək, Azərbaycan dilində yenidən sualı təkrar edirəm. Sən Leyladan ayrılandan sonra bir başqa qapıya elçi getmişsən, iddia belədir. Olub, olmuyub? Yox, olmaq. Olmuyub. Heç kimə xəbər göndərməmişsiniz ki, qızı istəyirik? Yox. Amma əvvəl olubdur da. İndi yaxşı. Bunu da keçdik. Nə deyərdim, gələk bir ana məsələsinə, bayaqdan danışmaq istəyirsən. Anan müdaxilə eləyibmi ailənizə? Yox, olmaq. Anam dedi, oğul, istəyirsən. Əyni basit götürsün, get valla, ürəyin dözmüsən, götür, otura bilmirsən yerə. Hə, söhbət olub ki, ayrı yaşamaq, hə? Və ayrı yaşamışsan, dedim, bir gəlib, gəlmişsən bu evə, qoş gəlmişsən. Amma ömür yoldaşındır sənin, onun əziz balan sənindir, atasız böyütmə onun yanında. Yəni, sən bunu dedin, amma sənin belə başa düşdüm ki, Leyla məcbur eləyib ki, gedək ayrı yaşayaq. Leyla, bəlkə ayrı yaşasanız. Mən razıyam, Quranın dostuna razıyam. Mən neçə dəfə dedim. Yox, bir dəqiqə, razısan, bir dəqiqə, razısan. Bunu deyişdik. Neçə övladsız siz, bacı qardaş olaraq özünüz? Bəli. Neçə bacı qardaşın var? Biz dörd qardaşıq, bir bacım var. İndi evdə tək sən yaşayırsan, düzdür, yoxsa var başqa? Bəlkə o qardaşlarımdan qaldı, maçalım deyirəm. Onlar evlidir? Ki, ən evlidir, subaydır, bazında kursu gedir, amma belə o bizlə böyük bir evlidir. Yəni, sən konkret olaraq deyirsən ki, mən barışmaq istəyirəm. Bəli. Deyir, Leyla, harada yaşayacaq yaxşı barışdaq? Allahın köməkdə, mən indi bu yaxınlarda istəyirəm, bu da torpaq alın, bir ev dikim. Çox qəribə. O şəxsən, bu torpaq aldım, yetişdim öz adıma, nə Leylə adına, qızımı adına yazdıracam. Səninlə Babək danışacam, mütləq birazdan xəbərsiz var. Leylə, sən mütləq düşün, xəbərsiz izləyin, salamat qalın. Səbirli ol, gəl sən, qulaq.